Selam değerli həmətənlər. Dünən biz bir dənə video çəkdik. Bir cavab verdik təşkilat birliyə və şəxsi Yunus Şamirmiyə ümumi olaraq. Yenə bir kiçik müqəddəmə ilə məcburam sözə girəm. O videoda bir dənə səhv oldu. O da buydu ki, mən orada şərhlərimdə səhvən dedim ki, Sürət Hüseynov o olaylarda öldü. Sürət Hüseynov ölmüyüb, diridir və o zaman Rusiyaya qaçdı. Müntəhə bu canlı danışıqlarda belə səhvlər olur, gərək bağışlayasınız. İkinci məsələ dostlarım bəzisinin tənqidinə bahis olubdur. Mən orada Yunus Şamilinin bəzi irtibatlarını, bəzi sifarətlərlə açıqlamışam. Yaxşı idi ki, onu mən açıqlamayaydım. Zamanında dostlarımız ki, bunu açıqlayacaqlar, onlar açıqlayaydılar. Müntəhə mən də bir qazetəçi kimi bu haqqım vardı ki, mənbəyimi hifz edərək o sözü deyəm. Xəbər orqanizasiyonlarında, televiziyonlarda da bu ittifaq düşər. Bir məsələni deyərlər, ancaq orada qeyd olar ki, bir mənbədir ki, adının açıqlanmasını istəməyibdir. Bu irtibatlar var imiş, mənbə sağlam mənbədir. Ancaq kəşk ki, deməyəydik, amma demişik. Ayşə Amirə də eləyə bilər ki, bunu ya təyid edəyə, ya təksib edəyə, ya da ki, danışmaya. O da onun seçənəkləri. Amma geçsək əsli mövzuya. Əsli mövzu buydu ki, ağayı Babəki Azad, ki, qərar idi bizim bir münazirəmizi Ayş Hamili ilə bərqərar edir, çünki onlar mənim adımı o proqramda çəkmişlər. Mütəhəb bunun vurdu altından və dərvaqə bir milli hərəkətdə cədid bir növü sansor gəldi. Bundan qabaq bizim dostlarımız müxtəlif təşkilatlarda, hizbilərdə, televiziyonlarda normalda elə adamı blok elərdilə çağırmazdılar. Məsələn, fərz edən proqramlarına. Xox, o da olan sərqəsi idi. Müntəhəyi Azad cədid bir boyut gəldi sansora və insanları həsf eləməyə, o da təbrik deyirəm biləsinə. Əlbəttə onun yaxcı adamdır, qəlbi incədir, amma dünən də dedim, kəşki ayrı bir şuğla gedəkdir, səyasət işinə qarışmayaydı. Hər halda, mən bir günlərim cəzə versəz, o cəncali nöqtələri ki, Ayş Hamili buyurub, burada eynə yayacaqam, siz burada dirək birinci ağızdan eşidəcəksiniz, ondan sonra bənd-bənd olaraq mən cavab verəcəm. Məsələsində, iki dənə baxış var bütün hərəkatın içində. Bunu aydınlaşdırmalıyam, bu teorik cəhətdən bizim üçün önəmlidir. Bir sürü adamlar, şübhə olan adım, aşırıcı istirədir. Yəni, bizim hərəkatın içində iki dənə aşırıcılıq var, iki forma aşırıcılıq var. Bir ideolojik aşırıcılıq var ki, yəni bir ifradi nasionalizmə dəyəmiş. O da dedi ki, bax, MHP, Mahmud Bey özü de etiraf edir, MHP, yəni, və o ideolojik, yəni aşırı nasionalizmə dayanma ki, düşmən axtarır, düşmən düzəldir. Bayağı ki, kütlərdən istəyir ki, o qədər indi, məsələn, gitsən Mahmud Bey'in danışmalarınızdan ki, İran rejiminin adın cəhmətində ki, orada təzadə əsli var, görürsən ki, orada, yəni, onu düşmən kimi qoyur, qabaqı da gelir, özünə deyir ki, düşməndir daha. Yəni, hətta ayda biz, məsələn, bizi oyuncaq kimi görür orada, bizi oynadırlar. Yəni, bir dənə hərəkət, bir bölüm istəyir ki, bizim hərəkatımız, yəni Türk Milli Demokratik Hərəkatının profilini düşmən, kimi düşmənliyində göstərsin. Baxın, bir sürü, Əhmamur Bədolan isimdə sayılırlar. Yəni, əlbəttə, biraz utancaq ki, biraz yumuşaq formada. Geçəndə, məsələn, Əhməd Oğlanın baxın sözünə deyir ki, orada, yəni, diqqətlərindir. Kürtlər və İran Cumhuriyyət bizim düşmənimizdir. Yəni, onun o danışdıran kimi de zaman olan Məhbub Tişə deyir ki, Əhməd Oğlan deyir ki, oradan, ondan da bir aşağı bir qədər qabancı. Deyir ki,
Yok, halkımız, gerekatımız o cüddene düşmanı da olabilir. Ben şahsen benim düşmanım da cüddene. Hakikaten değil. Sonra bunların numunelerinden çıktı da bizim harekatımızın. Bəndi qərar oldu ki, gedək qabağa. Mən aradan çəkiləcəyim. Yunus bəy orada söhbətini eləsin, mən cavabım ver. Burada əvvəldə milli hərəkəti bağlıdır MHP-yə. İdeolojik olaraq deyir ki, bunlar aşırıçılar. Və Mahmud bəy də ona mənsub edir. Mahmud bəy də xub, bir Hizbi Sosial Demokratdandır, bir platformda çalışır ki, Azov və Direniş də orada vardır. Və beləcəklə, bu dərvaqə bu platformu aparırıq. İndi o platformdan xaric bir sürü istiqlal tərəf qruplar vardılar. Ki o platformda dərlər. Və onlar bunun dediği şəhərdən bir pillədə də yuxarıdadırlar. Dərvaqə bu milli Azərbaycan təşkilatları və keyfləri və eləcə də əsasən hərəkəti tamamen MHP-yə aparır, bağlıdır və oradan həmləsini aparır. Bu həmləni kimlər edirlər? Ay Yunus Şamilədən əlavə, elə PKK və PEJAK və Kürd qrupları edirlər. Azəriha edir, İran dövləti edir və hər kəs ki bizim qabağımızda və bizimlə düşmənçilik edir, min cümlə ermənidir. Yəni bu ayı Şamili çox zirənc adamdır. Şamili dəqiq bilir siyasətdə nə mənə gedir qabağa və nə cür zərbə vurar və çox ikiyüzlülüklə burada bir dənə də müstəmsək dübarə verir İranın Qüvvəyi Qəzaiyyəsinə ki, elə hər kəsi tutdular, hər ünvanda deyərlər sən MHP-çisən, bozqutçusan, təşkilat faşistiyə, Qurçay xaçistəriyə, Türkiyə vəsisən. Ki, eyni bu bizim neçə dənə hökmlarda ki, bizim milli fəallara kəsilibdir, bu bənd qeyd olubdur. Hətta çox yumuşaq insanlar ki, əsli 15-dən o tərəfə girtmirlər, əmsal ayı, məsələn, Əkbər Azad ya ayı Fərşbaf, neçə dəfə məhkumiyyətlərində bu bəndidən mütəzərrir olublar. Burada ayı Yunus Şamilinin komplet hərəkəti ilə necə düşməndir və buna necə komplələr qurur və tərəfdarı budur ki, necə sərkub ola, ta bu özü dirçələ burada müşəxxəsdir. Mən sizi bıraxıram ay Yunus Şamili ilə və öz vicdanınız ilə, görəsiz haqq deyirəm ya demirəm. Mən o ayı Azad sansur eləməsəydi, bu bəndlərin elə bu şəraitdə cavab verəcəkdim. İdaməsinə qulaq asaq çox cavabdır. Mən aradan çəkilirəm da, səy edirəm ki, görüşürüz. Profili Türk düşmanlığından tanınsın dünyada, bölgede, bizim halkımıza olan numaralarını da Taymaz Uygur da adı. Diyor ki, İran İslam Cumhuriyeti bizi Kürtlerden koruyor. Dikkat edin buna. Yunus Bey, bir dakika Yunus Bey. Bak siz lütfen burada ad sermeyin. Ne Tayvaz'dan, Obalı Bey'den. Bak Obalı Bey'de olay yoktu lan özellikle felasetinde. Burada da ona ben o gece de danıştım beraber. Ama ben yok biz burada Kürt meselesinde olay. Şey, koy siz vaktinde tanıştık. Ama ben o siz vaktinde değilim. Yani siz de aşağıda ben görüntüm de çekilir burada. Sen Bakın Tanrıfaz Uygur'u ben programda olmayan da benim adımı çekeyim ve söz danışmaya vaktinde. Olsun da bunları biz söylemiyoruz ki. Eğer dakikten sözüm değilim. Tabii bir şey demiyorum ki. Dakikten değil şey. O, sesini de istesen koy ya. Görmüşsünüz yani ki görmüşsünüz. İstenen deyim ki o kesin. Deyir ki Azerbaycan Türk Milli Demokratik Harekatı'nı Türk düşmançılığına profil etmek istedim. Özelliği budur. Ama bir başka kesim ki ben olardım şimdi yani. Hop. İndi Ay Şamil'i öz kəsimindən çıxıracaq, onu da pəxş edəcəyim. Bir təqribən bilmem bir həftə 10 gün bundan qabaq ANT televizyonunda bizi çağırmışlar. Bir neçə nəfər orada vardı, 4 nəfər, 5 nəfər. Min cümlə bir nəfər də ayı Səid Əzizi ki
bu üç nəfər ki birlik təşkilatını təşkil veriblər, ehtimalən məsələn şayet iki nəfər, üç nəfər də ayrı adam ola ya beş nəfər ayrı adam da ola, bərhal bunlar üç nəfərdirlər, bu üç nəfərdən ikisi sözçüdür, biri də bilmirəm rəisdir, nəcürdür. Bərhal Ay Şamilidir, xanımı Simin Səbri və Səidi Əzizi. Bu öndədirlər və hər yerdə vardılar və özlərin Azərbaycan təmsilçisi kimi aparırlar və güya fəqət bunlar mütərəqqidirlər. Ondan işimiz yox, əslən olacaq. O proqramda niyə mən Ay Yunus Şamilin adını apardım? Ay Səidi Əzizi bir söhbət edirdi ki, bu ağa Ay Şamili ilə yüzdə, məsələn, 180 dərəcə fərqlidir. Yəni, duvarın o tərəfindən danışırdı. Mən dedim ki, Ay Şamili qabaqca, gələ bu proqramda da gələcək ha bu, qabaqca ələnən Suriye qəziyyəsində PKK-dan tərəfdarlıq edib, ola qirilə sayıb, ərz bu huzur, əlindən gələni edib, ondan sonra kütlərdən hər cürə difane edir. Amma siz burada ayrıca söhbət edirsiniz. O, bu sizin öz şəxsi fikrinizdir, ya birlikinkidir, ya nədir? Orada dedi ki, yox, Yunus Şamilə öz sözünü danışır. Bu birlikin sözü deyil. O, ona görə oldu. Orada, bəli, orada mən bir yerdə demişəm ki, indi bu dəqiqə Cumhur İslamı bizi qorur orada. Amma orada bu düz deyib adam. Amma orada mən fırsat tapamadım bunu təbin edeyim. Kütlərin Azərbaycan qərbini öz mülklə istəmələri. Küt deyirəm, yəni PKK, Suriye kütləri, Ərəq kütləri və İran kütləri. Bütün medyaları Qərbi Azərbaycanı Kürdistan eynam ediblər. Adını da dəyişib ediblər Ustan Urmiyə. O da Roşhilat ya Kürdistan şərqini şumalıdır. Təvəccüb buyursunuz. Mən orada demişəm ki, bu istəklər bahis olur ki, Azərbaycan milləti qorxuya düşür, deyir ki, mən niyə durum gedim bir də qan verim, həzinə verim, sabah evimi bombaran eləsinlər, uşağımı xiyabanda öldürsünlər və filan filan, ki, Cumhur İslamını vurum yerə, yıxım, əmniyyət də əldən geçsin, küt də qonsun mənim orada namus məl qoysun, evimə torpağa məl qoysun, özümü də öldürsün. Bəs bərabərim, burada, bu dəqiqə burada Cumhur İslamı məni mühafizət edir də, mən niyə girim bu riskə? Mən bunu istirdim orada təbin edəyəm, orada fırsat olmadı, o moderator da ayrı bəhslərə girirdi, icazə vermədi mən bunu təbin edəyəm. Mən bunu yüzlərcə dəfə bu məsələləri eyləm eləmişəm. O oradan onu çıxır, onu deyir. Əgər o cür deyirsə, haqqı var, indi mən onun cavabını verdim. Siz də xahiş edirəm, mütəvəccüh olun ki, mən nə mənə deymişəm, cəryan nə mənə idi. İndi sözünün bəqiyyəsini qulaqsaq. Deyir ki, yox, Kürt Milli Demokrasi Hərəkatının əsli bir əsli düşməni var. O da İran İslam Cumhurusudur. O təzad, yəni o düşmənindən hər bir başqa təzadından deyirəm, yəni hər bir başqa fərqli təzadından bizim rəftarımız, siyasətimiz, davranışımız, əgər o əsli düşməni zəiflədirsə, düzgün siyasətdir. Əgər o düşməni gücləndirirsə, yanlış siyasətdir. Elə ona görə Mahmud bəyin siyasətçi, kütləri düşmən kimi göstərir, İslam Cumhurusunun kimi fərqi forma salır və İslam Cumhurusunun mesela bizi kütlərinin qarşı-qarşıya qoyur, əmələn İran-İslam Cumhurusunun hikmətində bir siyasətdir. Bu iş... Baxın, burada gene yalan danışır Ayə Şamilə. Biz bunu görmüşük. Belə 20 neçə il bundan qabaq 30 il olmayıb da 1992-də. Şumalı Azərbaycanda məgər SSR-i və Ruslar Azərbaycanın düşməni deyildilər. Ola gəlib Bakıda insanların üstündə tank sürmədilər, insanlığa qətlə yetirmədilər. Hətmən çox cürdür. Xob, ermənilər bəs nə mənə idilər? Ermənilər düşməni deyildilər. Xocalıda o fəcaiyyə kim yaratdı? Qarabağı kim alıbdı? İndi Qarabağın ətrafında Kəlbəcər, Şuşa, Laçin, bütün o ərazini, Zəngəzuru kim alıbdı? Erməni düşməndə əldi. Eyni həmin şəraitdə Kürt də düşməndi. İran Cumhurisi, indi səltənəti, hər nəsə olsa, şuvinizm, adını nə mənə qoyursunuz qoyun, o əgər düşmənsə, Kürt terrorçi qruplar düşməndirlər.
Onlar Nəğədeydə bu işi görüblər. Urmiyanı illər boyu çəmbərə alıblar. İllər boyu biz Tehran'a gedəndə, Təbrizə gedəndə, Qusçu gədiyinə saat axşam 4-dən o tərəfə gedə bilməmişik. 4-dən o tərəfə kütlər oranı qoruq eləyiblər. Bizim orada gedən otobusları kətdilər, filan nağı tutublar, soğublar, öldürüblər. Biz illər boyu, mən diplom almışdım Bənd kəndindən, o dikdən Rajana tərəf hərəkət edəməmişdik. Axır bizim məsirimiz Bənd idi. Yəni 3 kilometr qədim Üçnəviyyə yolu, Zivə yolu və Xoşako yolu inqilabdan sonra 15 il, 20 ilə qədər o yol bizə bağlı idi. Bizim dağçılarımız o məntəqəyə heç biri gedə bilməzdi. Bizim dağçılarımız fəqət dərya ətrafında Zəmbil dağına, Bizov dağına filana çıxardılar. Küt düşmən də əli, düşmən də qardaşım. Mənim həmküçəm Yunus Pərhizkar birinci həftə inqilabdan sonra kütlərin tərəfindən qətlə yetildi. Siroda onu öldürdülər. Bir dənə cavan uşaq 17-18 yaşında. Bunlar bizim düşmənimiz dəyərlər. Ay Yunusi, Şamil, sənin düşmənin dəyərlər. Çünki sən özün düşmənin həm qarısan. Amma onlar mənim və bizim millətimizin düşmənidirlər. Qulaq asaq. Bu ikinci zincirdə əlbəttə dedim ki, Mahmud bəy onun yumuşaq formasıdır. Çünki Mahmud bəy deyir ki, biz federalistik, amma tamam bəyanatı istiqlalçı təşkilatlarına verir. Yəni, və o model də ki, ədəbiyyat, kavramlar, istiqlallar, istiqlallar, hamısı işlədənlər, hamısı bu o istiqlalçı təşkilatlarına verir. Bu nəcə üçün federalistik, sən federal təşkilatların yanında görünməyəcək, amma istiqlal təşkilatlarından həmişə öpüşünə görüşdə olacaq. Belə şey olur mu? Ona görə, baxın, bir dənə başqa bir çox burada məsələ mətrə olub deyir. Deyir ki, Mahmud bəy, burasına diqqət edir. Ona o ciddi bölümü buradadır. Deyir ki, Türkiyədə MHP ilə AKP bizim xalqımıza, yəni Güney Azərbaycanın gələcəyi üçün sözü yazmışam burada. Uyğun bir hakimiyyətdir. Niyə? Qoxmaya qoxmaya Afrina həmini hücum edir. Kardeş, Afrina hücum etmir ki bizim xalqımıza hak versin o. Türkiyə hakimiyyəti, Türkiyə hakimiyyətinin zehniyyət və ideolojisi şovinisti bir hakimiyyətdir. Milli haqlara inanan bir hakimiyyət deyil. Mahmud bəy, siz bu icabda insan, bu icabda uzunluqda təcrübə, siz inanırsınız ki, MHP milli haqlara inanan bir partiyadır. AKP milli haqlara inanan bir partiyadır. Türkiyənin hakimiyyəti, yəni, mən bunu sizə deyim, hətta istiqlalçılarımızın içində indi bunu qəşək başa düşürlər ki, Türkiyə hakimiyyətində olan partiyalar, milli haqlara qarşı partiyalar ki, Türkiyə düşür, Türkiyədə milli haqlara adım çəkmə olar. Siz ki oturmuşsunuz burada, Türkiyənin milli məclisinə qəbul olan hizbi terörist anıysınız. Teröristlərin dostudarıysınız. Kişi bunların pərvəndəsi tamamən bərbəsi olub bir-bir ulan və qəbul edərlər bunlar teröristlərin qoşuna məclisə gəlsinlər. Türkiyədə sən bir kəlmə ilə gələ bilərsən zindana teröristlər imayət üçün. Bu gəlib bir partiya məclis qurulubdur. Türkiyənin demokratisi gəlişməz. Siz onu terörist qurulucunu burada təqdim edirsiniz. DHP-ni deyir. Yəni, günələcən deyirlər ki, kütlə siyasi fəaliyyətlərdə, siyasi fəaliyyətlərdə Türkiyədə qəbul olurlar, qəbul olur, buyur. Bu da qəbul olmazdı. 50 şəhərdəki şəhərdar seçmişlər, bələdiyyə məsələn, qoyurlar qəyim atırlar yerinə. Yəni, qoymur güclər əzm demokrat Türkiyədə. O hakimiyyət Türkiyədə demokratın güclün qoymur. Və əlbəttə kənar Türkiyə məsələsində. Amma sizə baxın, şovinist, ideoloji şovinisti, ki Türkiyədə MHP-dir, AKP-dir, milli haqlara düşmən, siz deyirsiniz ki, biz bu meyli, bu ideolojiyi çiyəcəyik, İranda milli haqlara müdafiə edəcək. Qardaş, lütfən diqqətlə düşün. Lütfən diqqətlə. Bunu indi, yəni siyasətin birinci səhvəsində olmalısınız ki, ülke hakimiyyətinin bu şovinisti zeyniyyətinin 100 il tarixi var. Tüm bizim qardaşlarımızın gözümüzü yumacaq mı? Türkiyədə demokratikləşmə gelişməsə bizdən himayət olmayacaq. Ona görə Türkiyənin demokrasisi dərinləşmə, çoxulculaşma və kesilətkərə olmalıdır ki, Türkiyənin gözü deyə görürsün. Türkiyədə Kürt məsələsini hakimiyyət çözməlidir bir reformlarla ki, bizi görə bilsin. O çözülməsə bizi görməyəcək. Sən bu real bir politikdir.
O xiyalat Türkiye, o durumsuz Türkiye hakimiyyətin gözü ki, gəlib bizi qurtaracaq, dayanmaya gecələr, bizə dəstək verəcək. Baxın, Türkiyə Afrinə niyə girdi və ondan sonraki aşamada bu ildə bir səfər girdi. Bu dəfə də Fıratın o tərəfinə girdi. Türkiyə oraya girmədi ki, oraya insan haqları apara və ya orada milli haqları qoruya. Türkiyə oraya girdi ki, o şərit ya o nə var mərzi ki düzəldiblər. Ərağın mərzindən ta Ağdəniz ya Mediteraniyaya ki, kütlər orada oranı işğal ediblər. Orada onlar normal olaraq 3 dənə qəsəbə və ya kətlərdə yaşırdılar. Kanton halətində, ustana olaraq yaşırdılar. Sonra o qarqaşadan istifadə edib İran, Rus və Əsədin himayəti ilə gəldilər. Bütün nə var şumali Suriyanı işğal elədilər. Türkiyənin cənubuna həmmərz oldular. Orada dərvaqib, yəni, terror dövləti təşkil verdilər, adı PKK. Türkiyə girdi ki, bunların yolunu bağlayır. O yol dərvaqə İranın yolunu açırdı. İran Ərağın şumalından çox rahatcə edə bilirdi. Gəlsin oradan, getsin şumalı Suriyaya. O yolu onlar həm İrana qarşı bağladılar, həm Ruslara qarşı bağladılar və həm terror hakimiyyətini və iqimənliğini orada aradan apardılar və qoymadılar ki, bunların bu istədikləri Kurdistanı buzurq dəryaya yol açsın. Əgər burada dəryaya yol açsaydılar, Suriyanın da nəfti mərkəzlərini ələ atmışlar. Ərağın da bir çox nəftini əl atıblar. O tərqilə eləyə bilərdilər, nəflərin gətsinlər Avropaya, Amerikaya, dünyanın hər bir yerini satsınlar və devlət qursunlar. Və o devlət də bir terrorist devlət olacaqdır. Çünki ora əslən terror devlət idi. Ay Şamili şoxuma vuraraq, Kərbəla çölündən çıxaraq, orada yeri göyü bibinə bağlıdır. Bizə əslən irtibatı yoxdur ki, Türkiyədə MHP nə iş görür, AKP nə iş görür, ya Şumalı Azərbaycanda filan kəsə nə iş görür. Onlar öz bir dənə hərəsi bir dövlətdirlər və xüsusən Türkiyə dövlətində bir demokratik mekanizmi var. İndi bu 100% o demokrasidir ki, məsələn fərz edən İsraildə var, ya Amerikada var, ya Hindistanda var, ya İngilistanda var. O ayrı bir bəhsidir. Onu bir zaman Türkiyənin məsələrin söhbət edəsək, söhbət edə bilərik. Amma burada düz sözləri aşırıb, ayrı edən gətirib, o düzü, yalanı önə çəkmək üçün istifadə elədiyi üçün mərduddur. Bizim məsələn bəhsimiz Türkiyə dəyəri. Biz bir dənə mücadilə aparırıq, torpaq mücadiləsi. Biz hey dostlarımız da dövlətçilik mücadiləsi aparırlar. İstəyirlər bir dövlət qursunlar. İndi bu aşamada necə ki Atatürk Lenindən kömək aldı, gəldi bir dənə cümhuru qurdu və 6 dənə emperialist devləti ilə savaşdı. Biz də edə bilirik MHP-dən də kömək alaq, Heydər Əliyevdən də kömək alaq, İsraildən də kömək alaq, Amerikadan da kömək alaq. Bu heç bir siyasi əsli, heç bir şeyi də bağlamaz. Aya Atatürk Bolşevik oldu, Leninist oldu o cümhuriyyəti quranda, Ruslardan kömək alanda. Ya bir dənə azad cümhuru qurdu ki, siz ittifaqən, siz komünistlər gəldiniz, o cümhuriyyə ilə mübarizə elədiniz, savaşdınız və bir gün də sizin bu qədər Türkiyədən nəfrətiniz, bir xatiri budur ki, hər zaman deyidiniz, Türkiyə Amerika nökəridir, NATO-dir və s. və s. Bəs ay Şamili, burada Çorla şəhərdə əli, burada sənin qabağın çıxan insanlar var, ona görə qaçdın məndən mücadilədən, çünki bilirdin ki, mən sənin cavabiyim verəcəyim, sən yalancısan. Fəribkarsan, yalan, düz sözlərlə yalan danışsan. Sözünə qulaq asaq idaməsinə. Ondan sonra, əcaib kəraib sözləri eşitirəm bunda.
Deyirsiniz ki, Mahmud bəyimiz deyir ki, böyük Kürdistan'a deyil, olay Kürdistan'ın şərqi deyirlər. Kürdistan'ın şərqi deyirlər. Adı Kürdistan'ın şərqi. Güney Azərbaycan demişsiniz mi siz? Kuzey Azərbaycan, Güney Azərbaycan, Cünar mı? Şumali, Kürdistan, orada o ayəsi zaten tozik verir ki, Kürdistan demək şumalıdır. Həm şumalı, bu Kürdistan, bütün Kürdistan'ın şumalıdır. Siz deyirsiniz ki, Kürdistan bütün böyük, yani böyük Kürdistan istedir. Kardeş bey, sen bütün Azərbaycan istedirsen, sen de faiz zeynlerine olar kimi. Göz. Bax, şərəfin, yani oğucuna bax. Deyir ki, siz ki deyirsiniz Güney Azərbaycan, Kuzey Azərbaycan ve siz ikini mülhəqq edirsiniz, siz de kütlər kimisiniz. Çünkü kütlər de həmin söz deyirlər. Deyirlər kütlər şuma, Kurdistanı şumalı, Kurdistanı şərqi, Kurdistanı cünubi, Kurdistanı qərbi. Ay Şamili, yalan danışma. O kəlməni də işlətmirəm. Ay Şamili, Kurdistanı qərbi dediğin adında bir yer ki, Suriyaya şamil olur, bayaq dediğim kimi. Orada o terörist şəraitidir. Orada 3 dənə bunlar kantindirlər. Kubani, İnul, Ərəb, Qamışlı və Afrin. Bunların xaricində hamı ya Ərəbdir, ya Türkəməndir. Bunların içində də Ərəb, Türkəmən və Asorlar vardır. Necə ki, Qamışlı adı da Türküdür. Bu elə bu yayımcılıq siyasətləri ilə fidanlarla oranı töküblər, bir axara kütləşdiriblər. İndi qəbul edək ki, orada küt vardı və biz qəbul edəsək də eləməsək də. 3 dənə kantondur. Sən oranı necə Kürdistanı qərbi eləm eləsən? O şərəf qavramını ana geçmirəm. Sən özün ona cavab ver. Kürdistanı şərqi. Kürdistanı şərqi Maku, Xoy, Salmas, Urmiyə, Nəqədi, Miyanda, Sərdəş, Kulla Azərbaycanı qərbi, Sayınqala. Sən buranı Kürdistan şərqi deysən, biz özgənin torpağında Güney Azərbaycanı qururuq, ya öz torpağımızda qururuq. Sən nə cür insansan? Sən bizi nə mənə hesablayıbsan? Kürdlər geçsinlər Sənəndəzdə, o üzbüyüzdə dövlət qursunlar. Sənəndəzdə də dövlət qurmaqla söz altındadır. Bicar, qurvə, Türk şəhərləridirlər. Orada bir əqədiyyət Kürt yaşır. Kürtlər Mahabaddan, Sərdəşdən, Xanadan, Sufyandan, Üçnəviyyədən Türkləri ixrac ediblər. Onu da inqilabdan sonra bir iş olub. Hətta inqilaba kimində o şəhərlərdə əzici olaraq Türklərin sayı çox idi və heç vaxt Kürtlər eləyə bilməzdilər oranı Kürdistan elam edirlər. Sən Urmiyanın mərzi kərtlərin eləyənməsən Kürdistan elam edəsən. Ay Yunus Şamili. Sənin şahit şərəfin icazə verir. Amma bizim qeyrətimiz icazə verməz. Sən bizə gülənməsən. Sən orada sırtalısan. Sırtalma. İnsan ol. Sözünə qulaq asıq. Özünüz bütün Azərbaycansızdır. Bak, burada bir partiyadır. Bütün Azərbaycan partiyadır. Yani bir eğrili al politik, o deyince bir daha Kürdistan var, bizim Kürdistan, bir daha Azerbaycan var diye. Sonun şeyi var, Kürdistan var, Kürdistan var, o da deyince bir daha Kürdistan var, onun şu mallar Kürdistan var, yoktu mu hiç mal yoktu. Siz ama özünden mücadırsınız ki yazık bir tövbüsü. Ama o diyen de Kürdistan, böyle Kürdistan, Kürdistan'ı. Şumalı da bilsin Sarı Şumalı da Kürdistan Arak da hala, Şumalı Türkiye'de. Bayaqdan MHP, AKP'ni atmışdı qabağına, indi də Türkiyənin ərazi bütünlüğünü salıb ayağın altında. Oralarda da heç yer yoxdur ki, türklər orada oturmuyorlar. Vanına gedin, Diyarbəkirinə gedin, Qaziyəntəpinə gedin, Mersininə gedin. Heç yerdə onlar o həddidə çoxunluq dəyərlər ki, iddia edirlər bu torpaq bizimdir və o torpaqda hakimiyyət qurarlar. Tazə qursalar da, o Türkiyənin milləti ki, kütlərin də çoxu bərxilafı Ərəq və İranın kütləri ki, nankör insanlardılar. Orada kütlərin çoxunluğu da buna qəbul eləmir. Necə ki, son rəygirlərdə, seçimlərdə o bayaq D
difa elədiyi DHP terrorist qrupçu deyə ola yox DHP terrorist deyələ 50 dənə şəhərin bula şəhərdarlarını qovublar kənara qayyum qərar veriblər olaraq. Bəli onları kütlə olmaqlarına görə ya DHP olmağına görə qoymublar ki onlar şəhərdarı da maşinalat qovublar PKK'nın ixtiyarında xəndək qazıblar. Cəngahı Çiriçiyə şəhərdarı da o özbüzdə silah gizlədiblər. Orada xalqın cavanlarının uşaqlarını o şəhərdarlardan cəzb ediblər, dağa çıxardıblar. O 50 nəfər o illətlərə qovublar kənara. Nəinki DHP dənəyidirlər. Bir iradlar da var, bəli var. Bunlar həqiqətdir, vardır. Məcə biz AKP-ni tamamilə qəbul edirik. İtfaq Milli Hərəkatın fəallarının %90-95'i Allahsız da olmasalar layiqdirlər. Və bizim hərəkatın AKP ilə ciddi ixtilafları var. Amma o Türk dövlətidir. Biz Türk dövlətinin və millətinin arasına girəmərik. Bir əqəliyyət də vardı, çıxıb gedir, həmkarlıq eləsin. Bir dənə bizim hizbimiz vardı ki, orada üzvləri, ülkücü ocaqlarının üzvləridirlər. Ged, onlar ilə məsələyini həll eləcənə. O da gene bizim məsələmiz dəyəli. O da gene Milli Hərəkatın məsələsi də. Məcər siz illər boyu rusların nökərçiliğini eləməyibsiniz. Çirşay fədai, xalq əksəriyyət, rahi karicər, tudə. Məcər illər boyu cəngi cahanın doğumundan bu günə qədər rusların itdiğini eləməyibdi. Məcər siz silah alıb əlinizə, kütlənlə həmkarlıq eləyib, nə qədirlər öldürməyibsiniz. Məcər Türk sərbazları siz öldürməyibsiniz. Siz də eləyibsiniz Rusun dəsturu ilə. Bənabərin, lütfən özünüzü o sütdən çıxmış ağ qaşıq eləməyin. Ay Şamilə, hər kəs deyiləsə, ha, sən eləyənməsən. Sənin sabıqən kamilə müşəxxəsdir. Üçümüzdə var. Onun üçün əsadəsdir. Amma siz də onu tarifdir ki, amma mən dövçü deyiləm. Bak, mən dövçü deyiləm. Mən Türk xalqının milli müqəddəratını İranın içində çözməsindədirəm. Bu xəyalı bir strateji ki, bizim millətimizi bir tövçülüyünə məşğulam. Yəni, demək, yani İran rejimini yıxacaqsa, ya oradan onu günlər üçün qopadırsa, xiyalmadır bu. Gecəsən, Əliyosla qarşı edədir ki, bizi qəbul edəsin. Türk, Azərbaycan hakimiyyəti sizi qəbul edər mi onu? Azərbaycan dövlətində bir polis deyilsin. Həkmə siyasət kurucu Azərbaycanda da bir devrim eləyəsiniz, Azərbaycana çevirəsiniz. Sonra ki, sizin bir tövçülər gəlcəl gücə, ondan sonra bir tövçülər, bu bir tövçülər qəbul etsin, birləşsinlər. İran rejimində yıxmamız dərdir daha. Bax, bayaq dedim ləzinə, çox muzluq ilə milli hərəkəti də Şumal Azərbaycanın hakimiyyətinin qabağında qərar verir. İranın